Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Azərbaycan Milli Konservatoriyasının Muğam Kafedrasının müdiri Xalq Artisti Arif Babayev səhhətində yaranan problemlərlə əlaqədar təcili olaraq Türkiyəyə aparılıb. Bir yazı reporta istinadən xəbər verir ki, həkimlər Arif Babayevin Türkiyədə müalicə olunmasını məsləhət görüblər. Qeyd edək ki, Xalq Artisti ötən il sentyabrında insult keçirib. Arif Babayev daha əvvəl Türkiyənin İstanbul şəhərindəki xəstəxanalardan birində əməliyyat olunub.